Sözə baxmayan övladı döymək olar mı? Ümumiyyətlə övlad Allahın əmanətidir. Bunu dərk etməliyik. Bir çox insanlar var ki, övladı olmadığı üçün milyonlarla pul xərcləyir, amma övlad əldə edə bilmir. Bu bir Allahın lütfüdür. Lütfü gözəl dəyərləndirməyə ehtiyac var. Gözəl tərbiyə etməyə ehtiyac var. Döymək tərbiyə metodu və üsulu deyil. Əgər bir övladı sən yerli və ya yersiz döyərsənsə bircün üzünə qaydar və bircün səni ata və ana olaraq tərk etmiş olar. Onun içində övlad nə ilə tərbiyə edirlər? Tərbiyə sözünün kökünə baxanda görürük, tərbiyə sözünün kökündə Rəbb var. Bir övlad Rəbb-in tərbiyəsi ilə tərbiyə edirlər. Rəbb-in əmrləri ilə tərbiyə edirlər. Allah sevdirlərək, Allahın rəsulunu sevdirlərək, Əhl-i Beyt sevdirlərək devlat tərbiyə edilmiş olar. Bu tərbiyə metodu doğru düzgün edilərsə, o zaman döyməyə, vurmağa heç bir ehtiyac qalmaz ki, ən gözəl tərbiyə metodu bundan ibarətdir.